Davam edirik. Novruz bayramı ilə əlaqədar paytaxtda və bölgələrdə kənd təsərrüfatı məhsullarının satış yarmarkaları təşkil olunub. Əməkdaşlarımız yarmarkalardakı qiymətlərlə maraqlanıblar. Novruz bayramı ilə əlaqədar Bakının və Respublikanın müxtəlif rayonlarında kənd təsərrüfatı ərzaq məhsullarının yarmarkası təşkil edilib. Əsas məqsəd fermerlər tərəfindən məhsulların birbaşa bazara çıxarılmasıdır. Eyni zamanda bu yolla ucuz qiymətə nail olunması və bazarlarda bolluğun yaradılmasıdır. Bildiyiniz kimi Novruz bayram ərəfəsidir və ərzaq məhsullarına, kənd təsərrüfatı məhsullarına tələbat bu ərəfədə daha çoxalır və məqsədimiz odur ki, qiymətlər ucuzlaşsın. Fermerlər və əsas odur ki, digər məsələ, fermerlər öz məhsullarını bazara çıxarda bilsinlər. Bakının Nizami, Yasamal və Nərimanov rayonlarında təşkil olunan yarmarkalarda çəkiliş apardığımız zaman diqqət çəkən məqam yarmarkaların girişində satışa çıxarılan məhsulların qiymətinin lövhələrdə yazılması idi. Alış-verişə gələn paytaxt sakinləri də qiymətlərin bazardakılardan ucuz olduğunu deyirdi. Gündəlik ərzaq maqazinlərdən alıram, oradan xeyli fərqli ucuz. Və münasibdir, şərait gözəldir, rahat gəzmək olur, qiymətlər. Aldığınız mallarda qiymət fərqi var? Var, təbii ki var, olmaz almazdır. Məhsulunu satış üçün Bakıya gətirən fermerlər də onlara yaradılan şəraitdən razı görünürdülər. Anne, neçə versin kartofu? Qarışqa 50 qəpiyə var, 80 qəpiyə var, soğan 60-a var. Öz məhsulunuzdur? Hə, öz məhsuldur, bəli. Təşkil olunan yarmarkalarda gigiyena qaydalarda nəzərə alınıb. Bakı şəhərində hazırda 12-dən artıq kənd təsərrüfatı yarmarkası fəaliyyət göstərir. Yaxın günlərdə onların sayının artacağı planlaşdırılır. Pərviz Məsməliyev, İlqar Abdullayev, İTV Xəbər. Kənd Təsərrüfatı Nazirliyinin tabeliyində Dövlət Aqrar Ticarət Şirkətinin kənddən şəhərə markası adı altında brendləşdirilmiş məhsulların eyni adlı onlayn satış platformasının və mobil əlavənin təqdimat mərasimi keçirilib. Artıq yerli məhsullarımızı onlayn şəkildə sifariş verə və nəqd pulla ala bilərsiniz. Artıq istənilən şəxs evindən çıxmadan internet vasitəsilə yerli və ekoloji təmiz məhsullarımızı onlayn şəkildə sifariş verə biləcək. Belə ki, kənddən şəhərə markası ilə təbii və keyfiyyətli məhsulların satışına başlanılıb. Satış imkanlarının genişləndirilməsi üçün sabahdan etibarən yarmarkalarda fəaliyyət göstərəcək. 2 mart tarixindən etibarən fəaliyyətə başlasın həftə sonları və eyni zamanda bayram günlərində də olacaqdır. Yəni martın 16-sından 21-i arası olacaqdır. Təkrar qeyd edirəm ki, yarmarkalar Bakı şəhəri icra hakimiyyətindən birgə keçirildiyi üçün eyni zamanda bu yarmarkaların təşkili zamanı bizə yerli icra hakimiyyətləri, yəni Nizami rayon icra hakimiyyəti, Səbail rayon icra hakimiyyəti, Yasamal və Xəzər rayon icra hakimiyyətləri də öz dəstəklərini göstərirlər. Həm fermerlər, həm də istehlakçılar üçün nəzərdə tutulan kənddən şəhərə sosial layihəsi çərçivəsində qablaşdırılan məhsulların qiyməti sərfəlidir. Qiymətlərin aşağı olmasına səbəb məhsulların birbaşa fermerlərdən əldə edilməsidir. Bizim məqsədimiz burada orta, kiçik fermerlərə dəstəyin göstərilməsinin davam etdirilməsidir. Ona görə də bu sahədə yeni satış imkanlarının yaradılması, və deməli, o kiçik və orta fermerlərə dəstəyin göstərilməsini təmin edəcəkdir. Qeyd edək ki, ilk olaraq Cənub bölgəsinin təbii və keyfiyyətli düyüləri, noxudu, bal və arıçılıq məhsulları, eləcə də meyvə qurularının qablaşdırılması həyata keçirilib. Kənddən şəhərə onlayn satış platforması mayın 15-dən istifadəyə veriləcək. Ruhiyyə Yaşarqızı, Zaur Hüseynov, İTV Xəbər.